Çatdırdığınız məlumata görə bu gün Azərbaycan Xalq Hərəkatının üzvləri saxlanılıb. Sizdə bu barədə hansı məlumatlar var son anda? Bəli, deməli dünən idarə heyətinin qərarı ilə biz bu gün Banda Dil deyilən bir idarənin qabağında deməli aksiya keçirməli idi və dəstək aksiyası. Çünki son günlər demək olar ki 4-5 gün ərzində bölgələrdə bir 100-ə yaxın Azərbaycan Xalq Hərəkatının üzvləri polis bölmələrə çağırılmışdı. Saatlarla orada saxlanılmışdı, 8-10 saat belə dərəcələr və sərbəst buraxılmışdı. Amma bəzilərin, deməli, rayonlardan Bakıya gətirilmişdilər. Ondan başqa 6-cı gün, deməli, idarə heyətinin üzvü İlyas Abdullayev Sumqayıt şəhərində, deməli, gecə vaxtlar, çayxanada oturan kədə, yəni saat təxminən 22-30 radələrində çayxanadan apardılar polis bölməsinə və bazar günü isə digər idarə heyətinin üzvü Yavər Mikayılovu deməli, evdən apardılar. Və bu 3-4 gün ərzində məlumatımız yox idi bu iki nəfər haqqında. Sonra deməli, məlum oldu ki, deməli, rayonlardan ki, rayon şöbələrinin, sədrlərinin deməli, saxlayırlar və Bakıya gətirirlər həmin bu idarəyə. Məlum oldu ki, Yavər bəy və İlyas bəy saxlanılırlar və gətirirlər bandırdılar. Dünən də idarə heyətinin qərarı ilə, deməli, biz bugün saat 10-da aksiya deməli, təyin etdik və aksiyada iştirak edən idarə heyətinin deməli, 6 nəfər və fəalları iştirak edib. Son məlumata görə deməli, 30 nəfər artıq aksiya görə saxlanılıb və idarə yəni ki, idarə içindədir, belə deyək, aparılıb. Son məlumata görə. Bu ilə bağlı səhər tezdən biz bütün mətbuat orqanlara, sosial şəbəkələrdə, Azərbaycanda fəaliyyət göstərən səfirliklərə məlumat vermişik. Hal-hazırda... Reaksiya var mı yəni? Reaksiya Avropa İttifaqından, Amerika Birləşmiş Ştatının səfirliklərdən, yəni ki, reaksiya var. Onlar xahiş edirlər ki, məsələni, yəni ki, yeni bir xəbərlər olanda biz onlara çatdıraq və bu məsələni diqqətə saxlayırlar. Burada söz gedir azad toplaşma haqqında, söz gedir fikir azadlığından. Siz bilirsiniz ki, aksiya keçirilən zamanı Kanal 13-ün əməkdaşı aparılmışdı idarəyə və bütün video materiallar silinmişdi. Burada söz azadlığı, mətbuat azadlığından söhbət gedir. Ona görə xarici diplomat korpusu bu məsələni diqqətə saxlayır və bizə xahiş edib ki, bir yeni bir məlumat olanda biz onlara çatdıraq. Təşəkkür edirik.